Ayaqlarda həddindən artıq şişkinliyin səbəbi nədir? Limfa sisteminin funksiyası niyə pozulur? Bu dəyişiklik hansı fəsadlara səbəb olur? El arasında fil ayağı deyilən bu xəstəliyin düzgün müalicəsi necə aparılır? Bioloji Təbabət İnteqrativ Müalicə Mərkəzindən bu mövzuda danışmaq üçün həkim-fizioterapeut, limfostaz uzmanı Günel Nəsibova dəvət olunub. Ətraflı, sağlam, səhətdə. Efirdə sağlam səhətin saatıdır və qonağımız Bioloji Təbabət İnteqrativ Müalicə Mərkəzinin həkimi, həkim-fizioterapeut, limfostaz uzmanı Günel Nəsibovadır. Xoş gəlibsiz, doktor. Çox sağ olun. Və söhbətə keçməzdən öncə bir elanı diqqətinizə çatdırmaq istəyirik, əziz tamaşaçılar. İsveçrənin Alpenstein Klinikasının direktoru, dünyaca məşhur doktor Ralf Ottmayer tez-tez Bioloji Təbabət İnteqrativ Tibb Mərkəzinə dəvət olunur. Həkim 9-10 sentyabr tarixlərində saat 9-dan 18-ə qədər klinikada xəstə qəbulu həyata keçirəcəkdir. Onu da qeyd edək ki, həkim bir sıra xəstəliklərin müalicəsi ilə məşğul olur. Xüsusən də reumatoid artrit, Kron xəstəliyi, Şeqren sindromu, Parkinson xəstəliyi, miopatiya kimi bir sıra xəstəliklərin müalicəsi ilə məşğul olur. Onu da diqqətinizə çatdırmaq istəyirik ki, 11-12-13 sentyabr tarixlərində günün ikinci yarısında İnteqrativ Təbabətdə Elmi Araşdırmalar Mərkəzinin tədris proqramı üzrə sinir və ürək qan damar sistemi xəstəliklərinin müalicəsində İnteqrativ tibb metodlarının effektivliyi mövzusunda seminar keçiriləcəkdir. 300-dən çox həkim və mütəxəssislərin iştirakı nəzərdə tutulan Badamdar Otelin Qəbələ zalında qeyd olunacaq. Və onu da bildirək ki, saat 9-dan saat 13:00-a qədər xaricdən dəvət olmuş həkim Bioloji Təbabət İnteqrativ Tibb Mərkəzində xəstələri qəbul edəcəkdir. Öncədən qeydiyyat mütləqdir. Bunun üçün Bioloji Təbabət İnteqrativ Müalicə Mərkəzinə müraciət edə bilərsiniz. Telefonla əlaqə saxlamaq istəsəniz, 430-89-89 nömrəsinə zəng edə bilərsiniz. Eyni nömrəni 012-050-055 və 070 ilə də yığa bilərsiniz. Əziz tamaşaçılar, Bioloji Təbabət İnteqrativ Müalicə Mərkəzi Seyid Cəfər Pişəvəri 110 ünvanında yerləşir. Memar Əcəmi metro stansiyasının yaxınlığında. Bu klinikanın Masallı, Göyçay və Sumqayıtda filialları fəaliyyət göstərir. Telefon nömrəsi 430-89-89. Eyni nömrəni 050-055 və 070 ilə də yığa bilərsiniz. İndi isə keçək həkimimizin təqdimatına. Günel Nəsibova həkim-fizioterapeut, limfostaz uzmanı Türkiyədə təhsil alıb. 4 il orada işləyib və limfostazın kompleks müalicəsi üzrə Amerikanın Azərbaycana yetki verdiyi ilk mütəxəssisdir. Həmçinin nevroloji, pediatrik və ortopedik xəstəliklər üzrə də fizioterapeut limfostaz uzmanının bir çox praktiki fəaliyyəti də vardır. Təhsili haqqında bu məlumatları qeyd etmək istəyirik ki, Türkiyədə Süleyman Dəmirəli Universitetində 2011-2017-ci illərdə təhsil alıbdır. Həmçinin İstanbul, Kahramanmaraş və Van şəhərlərinin əsas xəstəxanalarında 2017-2011-ci illərdə çalışıbdır. 2021-ci ildən isə Bioloji Təbabət İnteqrativ Müalicə Mərkəzində fəaliyyət göstərir. Günel Nəsibova bir sıra xəstəliklərin müalicəsi ilə məşğuldur. Bunlardan limfostaz, fil ayaqlıq, onkoloji fizioterapiyanı, qadın və kişi cinsi sağlamlıq fizioterapiyasını, nevroloji xəstəliklərdən sinir sıxılmasını, əzələ ağrılarını, boyun ağrıları, Parkinson xəstəliyi, dağınıq skleroz, pediatrik xəstəliklərdən uşaqlarda serebral iflic, Down sindromu, ortopedik xəstəliklərdən çiyin oynağının bütün patologiyaları, dirsək patologiyaları, həmçinin ön və arxa çarpaz bağ yırtığı kimi bir sıra xəstəliklərin müalicəsi ilə məşğuldur. Həkimlə əlaqə saxlamaq istəsəniz, Bakı Bioloji Təbabət İnteqrativ Müalicə Mərkəzi ilə əlaqə saxlaya bilərsiniz. Doktor, çox maraqlı mövzudur. Biz sizinlə bu haqda dəfələrlə danışmışıq. Və onu da qeyd edim ki, hər dəfə hər verilişin özünün bir auditoriyası var və aldığımız suallardan hər zaman ona bir daha əmin oluruq ki, dəfələrlə eyni mövzunu danışmağımıza rağmən yenə də eyni mövzu ilə bağlı suallar biz alırıq. Görüntüsü təbii ki, insanları çox təəccübləndirir, fil ayaqlıq kimi daha çox tanıyırlar. Bununla bağlı da bizə çox müraciət edənlər olur. Öncə onu qeyd edərdiniz, kimlərdə yaranır, kimlər risk qrupuna aiddir? Çox sağ olun, təşəkkür edirəm.
Risk qrubuna kimlər aiddir? 0 yaşdan başlamış, bəlli bir yaşa qədər, 70-80, yəni insan həyatını davam etdiyi bütün yaş sürəclərində bizim bu xəstəliyə yaxalanma riskimiz çox yüksəkdir. Xəstəliyin əslində iki yaranma səbəbi var. Bu səbəblər hansılardır? Biz onları iki qrup arasında incəliyirik. Birisi primər və sekondər demiş olduğumuz birinci yaranan xəstəlik, yəni doğuşdan etibarən annə qarnında daha uşağın gəlişməsində bağlı olaraq limfa sisteminin gəlişə bilməməsi durumu. İkinci durum isə sonradan yaranan bir durumdur ki, bunlara nələr aiddir? Onkoloji xəstələr daxildir ki, kimyoterapiya və radiasyon terapiyası alan pasientlərimiz, radikal mastektomi keçirən pasientlərimiz, ondan əlavə travmatik durum yaşayan, yanıq keçirən, məsələn, hər hansı bir, deyəlim ki, yeridiyi zaman burxulma, ayaq aşağı bölgəsində və ya yıxılma nəticəsində qol bölgəsinin həddən çox gərilməsi, gərginliyi həmən bölgəmizdəki limfa sisteminə bir travma vurmuş olur. Və sadəcə travma nəticəsi, bir travma bəs edir bu xəstəlik üçün, doktor? Bir travma bəs edir. Hətta başqa bir neçə ölkələr, isti ölkələrdən isə bir sinək ısırması bəs edir ki, o milçək gəlib pasienti ısırdığı zaman öz lavralarını, qurçuqları dəri altına yerləşdirir və limfatik dolaşımda böyük bir problemə gətirib çıxarır ki, limfatik orqanların durğunluğuna. Və pasient sadəcə bir sinək ısırması nəticəsində ömürlük lenfödem xəstəsi olur. Nə qədər təhlükəlidir, doktor? Yəni, bütün halda biz yeriyirik, hər kəsin yıxılma ehtimalı var, hər kəsin zərbə alma ehtimalı var. Belə çıxır ki, sadəcə aldığımız bir zərbədən ömürlük bu xəstəlikdən əziyyət çəkə bilərik. Bəli, yaxalana bilərik. Amma bizə daha çox müraciət edən pasientlərimizin böldüyümüz zaman isə daha çox onkoloji rehabilitasyon, onkoloji xəstələrlə çalışırıq. Çünki bu insanlarda mastektomi, radikal mastektomi əməliyyatı keçirdikdən sonra limfa nodülləri, limfa düyünləri alınmış olur. Və limfa düyünlərinin alınmış olduğu yerlərdə limfatik durğunluq əmələ gəlir. Limfatik durğunluq əmələ gəldiyində isə üst ətrafın və ya aşağı ətrafda bu səfər şişmələr baş verir. Və o ödəm zaman keçdikcə daha da gəlişir, daha da böyüyür. Həmən ətrafını həm həcmində böyümələr olur, həm də cilt bütünlüyünün pozulması durumuna gəlir ki, biz cilddə şampanya rəngi görüntüsü, daha fazla qaralmalara doğru meyillilik görə bilirik, cildin pul-pul tökülməsi olur, papilloma və ziyil demiş olduğumuz dəri üzərində əlavə bu səfər qalıntılar əmələ gəlmiş olur. Yəni, pasientin həmən ətrafı aşağı və yuxarı fark etməz sinirlən födəm olduğu zaman çox, yəni necə deyim, qorxuducu bir görüntü əmələ gəlir ki, bu insan vücudunda həm psixolojik olaraq görünüş zamanı, həmən şəxsin psixologiyasına böyük təsir edir, həm də toplumdan təcrid olunmasına gətirib çıxarır. Yəni, bəli, biz, məsələn, lənf ödəm, limfastaz, fil ayaqlılıq deyirik. Yəni, bunu daha çox insanlar aşağı ətrafda olduğunu düşünürlər. Oysa elə deyil. O, həmçinin də yuxarı ətraflarda olur. Qollarda olur, bəli, tək tərəfli. Lənf ödəmin digər şişlərdən ayırma özəlliyimiz nədir bizim spesifik özəlliyimiz? Tək tərəfli inkişaf etməsidir. Bir tərəfdə olar. Amma əgər pasientin, deyəlim ki, bir tərəfində lənf ödəm var, çox nadirən iki tərəfli də ola bilir, bunlar kimə aiddir? Öncəsində lənf ödəm gəlişmiş pasientlərimiz sonrasında bir travma alarsa, sağlam tərəfdən yüklənmə miqdarı travma və stresə məruz qalarsa, bu səfər ikinci bölgənin də ikinci ətrafında lənf ödəminə gətirib çıxara bilir. Doktor, siz onkoloji xəstələri dediniz, amma o qədər insanlar var ki, bizim cəmiyyətimizdə də artıq trend olubdur bu cür əməliyyatlar. Heç bir onkoloji xəstəliyi yoxdur, sadəcə sinək içirtmə əməliyyatı icra edirlər. Az qala sinəsinin bir 50%-ni kəsib götürürlər. Yəni, həmin xəstələr də o zaman bu risk qrupuna aiddir. Bunu deyə bilərəm ki, insizyon yeri açılmış, yəni kəsik yeri açılmış hər bölgədə lənf ödəm gəlişmə riski ola bilər. O demək deyil, hər kəsdə yaranacaq, hər kəsdə olacaq. Amma gəlişə bilər. Bunlar nəyə görə gəlişə bilər deyirik? Çünki bizim iki limfa sistemimiz var. Yəni, belə başa salın, ekran qarşısında oturan pasientlərimiz üçün ki, bir dərində olan, dərin bölgədə yerləşən limfatik damarlarımız, orqanlar, kapilyarlar, bir də dərinin üst səthində yerləşən yüzeysəl demiş olduğumuz limfatik orqanlarımız, limfatik damarlarımız, kapilyarlarımız. Biz ilk öncə toxumanın üstündə olan limfatik orqanlara zarar verdiyimiz zaman burada durğunluq yaranında daxildə də bir durğunluq yaranır. Bizim məsələn limfatik orqanlarımız hansılardır? Qara ciyərimizdir, dalağımızdır və timus bezimizdir. Ən önəmli həyatı funksiyon daşıyan 3 dənə bizim orqanımız var. Və limfatik orqanlar harda yoxdur? Dırnaqlarımızda yoxdur, gözün korneya təbəqəsində yoxdur və saçlarımızda yoxdur.
onun xaricində, yəni biz hara kəsik atsaq, harada cərrahi işləm görsək, o bölgələrdə, yəni bir neçə müddət sonra, 1 ilə 6 aya, 3 ilə 5 ilə onu təxmin eləyə bilmirik. Yəni o limfa sisteminin bədəndəki dövrünə bağlıdır. Yəni insanlarda lənfödəm gəlişmə riski yüksək olur. İlahi. Yəni sadəcə sinə kiçiltmə əməliyyatları deyil, həmçinin də liposakşın əməliyyatları, bədən şəkilləndirmə əməliyyatları risk qrupuna aiddir. Hamısında risk qrupuna daxildir. Hamısında, çünki kanül vasitəsilə pasientin bədəninə şəkil verildiyi zaman həmin bölgələrdə toxuma travmatik streslərə uğruyur. Bəli. Kanül, cərrah bu şəkildə kanüllə pasientə bədən şəkilləndirmə etdiyi zaman bütün limfatik toxumaların, bütün limfatik damarların, kapilyarların hamısı travmaya məruz qalırlar. Doktor, nə qədər təhlükəliymiş. Bəli, sadəcə onkoloji pasientlərdə yox. Baxın, məsələn, bəzən pasientlərim olur, cərrahə əməliyyat keçiriblər. Pasienti gördüyüm zaman və ya rastladığım zaman deyirəm, mütləq şəkildə özünüzü qorumalısınız. Ağır iş görmək olmaz. Deyəlim, xanımdır, radikal mastektomi əməliyyatı keçiribdir. Limfa nodullarının hamısı alınıb çıxarılıbdır və sinə, yəni tamamilə kəsilibdir, bu hissədə yoxdur. Pasient deyir ki, doktor, mənə pasient xəstəm, yəni müalicə almış olduğum həkimim 6 ay özümü qorumamı deyibdir. 6 ay yox, siz həmişə özünüzü qoruyacaqsınız. 6 ay sonra 1 il, 2 il, 3 il fərq etməz. Nədən qorusunlar? Doktor deyir ki, artıq kimsə bu əməliyyatların hamısı olub, ya onkoloji olub, ya plastik Bəli. Olub. Bu saatdan sonra nələrə diqqət etsinlər? Qorumaları üçün biz özəlliklə bütün pasientlərin bilgiləndirilməsini istəyirik. Cərrahı tərəfindən xəstələr bilgiləndiriləcəklər. Birincisi nədir? Həmin ətrafda, üst ətrafımızda ağır iş görmək olmaz. Məsələn, xanımlarımız özəlliklə mutfaq işlərində daha çox çalışırlar. Ağır nəsə qaldırmaq, götürmək, hərəkət etmək, həmin ətrafın sürəkli dayanmadan hərəkətinə ağır iş görmək olmaz. Çaydan çaynik şəklində bir şeylər qaldırmaq olmaz. Yemək təncərələri qaldırmaq olmaz pasientlərə. Sərt yiyəcəkləri soymaq olmaz bıçaqla. Bunlara məsələn kartof aiddir, soğan aiddir. Onları kəsmək, doğramaq digərlərinə görə daha çətindir. Və özəlliklə dominant tarafında, əgər pasientin deyəlim sağ tərəfi dominantdırsa, həmin ətrafa çox güc verməməsi lazımdır. 1 kilodan artıq yük daşımaq olmaz. Onun xaricində manikür işləmi etmək olmaz. Əgər aşağı ətrafda lənfödən varsa, pedikür işləmi etmək olmaz pasientə. Nəyə görə olmaz? Çünki açılan hər hansı bir yerdən bir balaca kəsik olarsa, həmin ətrafın oradan infeksiya keçmə riski bu səfər yüksəkdir. Və biz bilirik ki, limfatik orqanlar, limfa sistemi bizim immun sistemimizdir. Əgər bizə infeksiya keçərsə, bu zaman biz savaşa bilmərik, o infeksiyanı bədəndən uzaqlaşdıra bilmərik və bu da durumun daha da ciddiləşməsinə, ağırlaşmasına gətirib çıxarır. Necə maraqlı bir mövzu, doktor. Demək olar ki, o qədər qadınlar var ki, abdominoplastik əməliyyat edir. Bəs bu qadınlar nələrə diqqət etsinlər? Xanımlarımızda əsas odur ki, limfatik durğunluğu aradan qaldırmaq üçün mütləq manual drenaj demiş olduğumuz kompleks boşaltıcı tədavilərə hər zaman üstünlük vermələridir. Yəni, mənim demiş olduğum manual terapiya və yaxud da kompleks boşaltıcı tədavi hər hansı bir masaj metodu deyil. Bunu çox zaman yanlış anlayır pasientlərimiz ki, mən gedəcəm, masaj etdirəcəm, yox. Manual drenaj, bədən yapılan manual drenajı və kompleks boşaltıcı tədavinin özünün ayrı bir sxemi var. Yaranma səbəbinə bağlı olaraq biz bu sxemləri qururuq və pasient üzərində çalışmamız davam edir. Bunu hər kəs etməlidir. Doktor, deyək ki, kimsə belə bir plastik əməliyyat edibdir, misal üçün qarın gərmə əməliyyatı edib, hazırda heç bir şikayəti yoxdur. Bu cür pasientlər özlərini necə qorusunlar ki, gələcəkdə limfastaz olmasınlar? Gələcək üçün, qorumaq üçün çox sıx paltarlar geyinmək olmaz ki, dolaşımı əngəlləməsinlər. Onun xaricində ağır əşya qaldırmaq, yerdən əyilmək, bu şəkildə ağır işlərdən qaçınmaları lazımdır. Bundan əlavə, pasientlərin özəlliklə yuxu rejiminə çox diqqət etməsi lazımdır. Çünki insan vücudunda necə ki, qan hərəkət eləyir, günlük bəlli bir miqdar, limfanda bəlli miqdarı var ki, o qana qarışır. Bədən çox yorulduğu zaman, bədən yuxusuz qaldığı zaman artıq limfa sistemində tənbəlləşmiş olur. Və qana qarışan limfatik maye bu səfər qana qarışa bilmir, həmin bölgələrdə durğunluq əmələ gəlir. Qorumaq üçün əsas bunlardır ki, ev işlərinə diqqət etsinlər, həddən çox yorulmasınlar, yuxusuz qalmasınlar, sıxan paltarlar, sıxan iç geyimləri geyinməkdən qəti bir şəkildə çəkinsinlər. Doktor, əslində bu risklər haqqında heç bir plastik cərrahlar məlumat vermirlər və mən əminəm ki, bu əməliyyat etdirənlərin 99,9%-in ağlına belə gəlmir ki, gələcəkdə onlarda bu cür problemlər də yarana bilər ki,
Yəni sırf həvəsə kim etdirirsə, ən azı bir 2-3 dəfə də oturursun, düşünsün ki, mən nəyə risk edirəm, nələr edirəm. Çünki doktor bəzən olur ki, plastik cərrahlar fotolar paylaşırlar ki, nə qədər dərini kəsib çıxardılar. Yəni hardasa bir az qala bir 40 sm, 50 sm dərini kəsib çıxardılar. O qədər də deməli bizim limfalarımızı kəsib götürürlər də doktor. Bəli, bəli. Gözəllik qurban tələb edir deyə bir deyim var. Əslində doğrudur. Gözəllik qurban tələb edir. Sırf biz bir neçə il, 3 il, 5 il, məsələn 7 il gözəl görünmək üçün özümüzü ömürlük xəstə eləyirik. Xəstə eləmiş oluruq. Yəni biz görünüşümüzü düzəldək, bədənimizə biraz şəkillənmə verək. Yəni bunların hamısı insanın özü-özünə vermiş olduğu zərərdir əslində. 3 il gözəl görünə bilərsiniz, 5 il, maksimum 10 il, amma sonrasında siz potensial ömürlük lenfödem xəstələrinə çevrilə bilərsiniz. Mən demirəm əməliyyat eləyən 100% pasientin yüzündə də bu durum olacaq. Yox, 70%-ində, 60%-ində bu durumla üz-üzədir, riskli çox qruplar içərisindədir rəqəm, və bu çox böyük bir rəqəmdir. Yarı faizdən çoxu belədir. Elə deyəndə də yazırlar ki, bir də doktor bir sual verin. Bəs idman bunu artıra bilərmi? Yəni bu cür əməliyyat etdirmiş xəstələr idman edə bilərlərmi, yoxsa etməsinlər? Pasientlərimizə biz normalda pilatesi önərmiş oluruq ki, çünki o pilatesdə çox fazla güc qüvvət sərf edilmir. Amma ki, əgər spor mərkəzlərinə, fitnessa gedib ağırlıq qaldırmalar eləyəcəklərsə, təbii ki, bunlara qəti şəkildə icazə yoxdur. Az öncə qeyd etdim, lenfödem gəlişmiş olan insanlar yuxarı ətrafda varsa, 1 kilodan ağır yük qaldırmamaları lazımdır. Yəni bu insanlar deyəlim ki, qol gücləndirmə hərəkətləri eləyə bilərlər. Qoşu bandında yeriyə bilərlər. Hı. Onda problem yoxdur. Ancaq ki, aşağı ətraflarda çox fazla yormamaq şərti ilə yeriyə bilərlər. Qaçış edə bilərlərmi? Məsələn, qoşu bandında yox. Bəlli bir miqdarda, bəlli bir dərəcədə qoşu edə bilərlər. Nə qədər? Yəni 30-40 dəqiqə olar mı? 30-40 dəqiqə qoşunun sürətinə baxır zaten. Onlar qoşu bandında olan o sürətlərə baxır. 30-40 dəqiqə qoşmağı belə biz məsləhət görmürük. Ümumiyyətcə qaçış ziyandır. Qaçış ziyandır, bəli, qaçış ziyandır. Qaçışın bir sürü ziyanları var. Doktor, nə gözəl açıqlamalar verirsiniz. Faydası olduğu qədər də qaçışın ziyanları var. Çünki biz qaçdığımız zaman diz oynağına, ayaq biləyinə travma yüklüyürük. Biz ayağımızın hamısını eyni anda, yəni eyni anda bütün addımda, bütün qaçış addımlarımızda eyni atmırıq. Birini atdığımız zaman sonra onu qaldırıb o birisini atırıq. Bəli. Davamlı bu şəkildə. Bu şəkildə olduğumuz zaman nə edir? Biz hoppandığımızda qaçış nədir? Bir növ hoppanma hərəkətidir. Hoppandığımızda bütün gövdə ağırlığı bir ayağımıza, bir dizimizə, ayaq biləyimizə düşür və sonra onu çəkib digərini bu şəkildə edir. Doktor, nə qədər fitness təlimçiləri var ki, bir saat, saat yarım qaçdırırlar qoşu bandında. Demək ki, olmaz, doktor. Bilirsinizmi, sağlığın baxış açısı tamamən fərqlidir. Yenə demiş olduğum kimi, estetik durumların baxış açısı, idmanın, bədənlərin baxış açısı daha fərqlidir. Önəmlidir, onu qeyd edək. Bir saat üçün, sağlam bir adam qoşu bandında neçə dəqiqə qaçsa bəsdir, yetərlidir. Sağlam bədən, məsələn, biz pasientləri dəyərləndirimizdə ilk öncə nələrə baxırıq? Baxın, bu spor salonlarında baxılmır heç bir zaman. Bu pasientin ağciyər kapasitəsi, ağciyər tutumu nə qədərdir? Bu pasient nə qədər sürəli qaçışa və neçə hızlı qaçışa dayana bilər? Yəni ki, spor salonlarına biz də getmişik. Doktor, yəni bizim də orada görmüş olduğumuz treynerlər nə deyir? Yarım saatlıq sənin qaçış planın var, qaçış proqramın var. Yarım saat qaçış planı siz nəyə görə verirsiniz? Bu pasientin əzələ gücü önəmlidir. Bəli. Oynağında hər hansı problem var mı, yox mu, önəmlidir. Bəlkə pasientdə oynaq problemi var, pasient heç onu özünü bilmir. Yəni bunlar var və olur bəzən deyir, doktor, qaçışa getdim, məsələn, idman salonuna girdim, amma mən yaxşı olmuram, mənə getdikcə ağırlaşıram. Yəni bizim belə müayinəmizə gələn gənc pasientlərimiz var. Doktor, biz indi bu dəhşətli görüntüləri görürük, bir elə veriliş başlayandan göstəririk. Çox maraqlıdır. Xəstə hər halda yuxudan gözünü açıb birdən-birə o qədər ayaq görmür. Necə başlayır, doktor? Hansı əlamətlər varsa artıq şübhələnmək lazımdır. Xüsusən də bu risk qrupuna daxil olan adamlar. Bəli. Risk qrupuna daxil olan adamlar və insanlar necə bilərlər ki, onlarda lenf ödəmə yaranır. Artıq başlayır yavaş. Başlayır, davam eləyir. Pasient əgər hər hansı bir cərrahi işləm keçiribsə, düşünməlidir ki, mən risk faktoründə olan bir qruba daxiləm və hər zaman həmin bölgəsinə, həmin ətrafına diqqət etməsi lazımdır və travmatik durum keçirən pasientlər fərq eləməz. Səhər qalxdıqları zaman bu pasientlər normalda ayaqlarının normal olduğunu deyərlər və ya deyəlim qolda varsa fərq eləməz, hansı ətrafda varsa normal görüntüyə sahib olduğunu deyərlər. Ancaq gün zaman keçdikcə gün orta saatları və gün orta saatlarından sonra axşama qədərki vaxtda şişin artdığından bəhs edərlər. Təkrardan yatdıqlarında səhər qalxırlar, şiş çəkilir, ancaq gün ərzində getdikcə yorğunluğa bağlı olaraq şiş artır. Bu varsa mütləq şəkildə lenfödem uzmanına müraciət etməyimiz lazımdır. Yəni olur pasient bəcən ortoped doktoruna gedir, böyrə həkimə gedir, bəlkə tərəfdə olur elə doktor. Bəli, tək tərəfli olur. Ya bir qolda olur,
ya bir ayaqda olur. Lenf ödəminin spesifik özəlliyi odur ki, tək tərəfli ilərləməsi. Şəkillərdən də görmüş olduğunuz kimi tək tərəfli ilərləyir. Digər tərəfimiz sağlam qalır. Çox nadirən ikinci tərəfə də keçir. Və digər bir durum nə olur? Pasientlərdə günlük yorğunluq, sanki ağırlıq hissi var. Lenf ödəmin bir özəlliyi də var ki, ağrı verməz. Lenf ödəm ağrısız olur. Ayaq nə qədər şişərsə şişsin, qol nə qədər şişərsə şişsin, pasient ağrı hiss eləmir. Ağrı hissi yoxdur. Sadəcə ağırlıq hissi var. Biz bunu həmişə deyirik. Bəzən pasientlərimiz deyir, ağrım var, mənim şişim var. Məsələn, qorxurlar, yığırlar bizi. Doktor, lenf ödəm olma riskim var mı? Şəkilimi atsaz baxa bilərsinizmi? Şiş fərqimiz var. Biz həmişə deyirik ki, lenf ödəm ağrısız bir xəstəlikdir. Ağrısız ilərləyir, sinsi ilərləyir və sinsi başlanğıclıdır. Nə vaxt başlayacaq, nə vaxt ilərləyəcək bəlli deyil. Doktor, ilkin mərhələdə ilk bunu aşkar etməyin bir üstünlükləri var mı? Əlbəttə ki, bizim demiş olduğumuz bir durum var ki, erkən tanı tədavinin yarısı deməkdir. Nə qədər tez bir zamanda xəstəliyin nə olduğu üzə çıxarsa, aşkar olunarsa, müalicəsinə də tez bir zamanda başlanılır və pasientimiz qısa müddət ərzində var olmuş lenf ödəm durumundan qurtulmuş olur. Lakin bir şey unutmamaq lazımdır ki, lenf ödəm ömürlük xəstəlikdir. Hər zaman davam edir. Biz necə ki şəkərə yaxalanırıqsa, şəkər xəstəliyi olma ehtimalımız yüksək olursa, şəkər ömürlükdür. Eşitmisizmi? Şəkər getdim, şəkər mən endokrinoloqa məni sağaltdı, 3 il sonra mən şəkər dərmanlarını tamamilə atdım. Elə bir şey yoxdur. Necə ki təzyiq bədəndə yerləşib və qalırsa da, yüksək təzyiq durumlarından bahs edirəm. Yəni lenf ödəm xəstəliyi də onun kimidir. Ömürlük nəyə diqqət etməlidirlər? Doktor, baxın, şəkər xəstələrinə həmişə deyirlər ki, şəkəri normada saxla, ağırlaşması olmasın. Bir xəstə bəs bu xəstələr ömürlük nəyə diqqət etməlidirlər? Hər zaman, ildə bir dəfə, 2 ildən bir, 6 aydan bir, yəni baxır pasientin bədənindəki durğunluğa, mütləq şəkildə lenf ödəm uzmanından həm manual drenajı, kompleks boşaltıcı tədavini, cilt baxımını və bandajlama şəklində tədavi qismini mütləq alması lazımdır pasientlərimizin. İldə bir dəfə zatən bir pasient onu etdiyi zaman istər-istəməz qoruma mexanizmasına keçmiş olur. Biz müalicə etdik, deyəlim, məsələn, ekranda görünmüş olduğumuz ayağı biz sağaltdıq. Sağaldandan sonra bəlli bir həcmində incəlmələr oldu və sonra nə olur? İncəlmə olduqdan sonra pasient incəltmiş olduğumuz o bölgənin qorumağa çalışmalıdır. Deyəlim ki, diametrini ölçdük. Diametri gəldi oldu 85 santim. Və biz pasientimizi müalicə elədik, 85 santimdən endirdik 44 santimetrə. Nəridəsə yarı-yarıya bir azalma oldu və o 44 santimetrlik azalmanı pasient özü mütləq şəkildə qorumalıdır. Qoruyucu tədavilər nədir pasient evə getdikdən sonra? Pasientə mütləq şəkildə bası geyisisi yazılır, corab yazılır. Bəzən olur pasientlər mənə deyirlər, doktor, mən bu corabı geyinmək istəmirəm, mən bu corabdan azad olmaq istəyirəm. Doktor. Pasient onu hər gün geyinməsi lazımdır. Çünki lenf ödəm yer çəkiminə qarşı olan bir xəstəlikdir. Yer çəkimi bizi çəkir, bizi yerdə saxlayır. Ayaqlarımız yerlə təmas etdiyi müddətcə bu şişi də yuxarı doğru qalxmasını icazə vermir ki, bədəndən xaric olunsun. Çox aşağı doğru doktor. Çəkməyə çalışır. Bəli. Doktor, bizə bir izləyicimiz yazmışdı ki, mən ayaqlarımda belə nahamar dəri var idi. Mən elə bilirdim ki, bu məndə daha çox selyütlərdir. Sonra varikoz üçün, varikoz da var idi. Varikoz üçün corabları geyinəndən sonra baxıram ki, o keçir. Ola bilərmi ki, bu elə limfostaz olsun? Doktor, heç siluetlə qarışdırmaq mümkündürmü bunu? Xeyr. Varikoz tamamən şişliyi ayrı bir səbəbdəndir. Lenf ödəmin şişliyi tamamən ayrı bir səbəbdəndir. Siluetlə qarışdırmaq olar mı? Siluetlə qarışdırmaq olmaz. Çünki niyə olmaz? Selyut tamamən fərqlidir. Əgər pasientdə selyut varsa da, iki tərəfli simetrik ilərləyirsə də və Stemmer işarəti pozitiv çıxırsa da, o zaman biz pasientə lip ödəm deyirik. Lip ödəmlə lenf ödəm tamamən ayrı-ayrı xəstəliklərdir. Maraqlı, bir də lip ödəm var. Doktor. Lip ödəm var. Bəli, lip ödəm iki tərəfli inkişaf edir. Bədənin getdikcə kənarlara doğru bu böyük kalça hissələrimizin yanlara doğru yayılması durumudur. Pasientin armud şəklində bir görüntüsü olur. Sanki armuda bənziyir. Lakin lenf ödəm isə çox daha fərqlidir. O tək tərəfli inkişaf eləyir. Əlimizlə bastırdığımız zaman o, çox pasientlərdə... O bizsə də ömürlükdür, doktor. O dömürlükdür. Lip ödəm dömürlükdür, lenf ödəm dömürlükdür. Ancaq ikisinin də ortaq tədavi üsulları demək olar ki, 50%-60% eynidir. O da belə eynidir. Axırda böyüyür ayaqlar, doktor. Orada hər iki ayaqda böyümə olur, lakin ayaq üstü, ayaq darağı, ayaq üstü böyümür. Orada hər hansı bir şiş olmur. Şiş malleollar demiş olduğumuz topuqlarımızın kənarından başlayır şişməyə. Yuxarıya doğru və getdikcə kalça bölgəsinin daha da çox şişi olur. İki tərəfli şişməyə başlayırlar.
O çox daha fərqlidir və hətta o qollara da keçir. Dörd tərəfin tutulumu olur o pasientlərdə. Yəni bu o dəhşətli ancaq görüntülər yenə olur mu? Onlarda da yox, onlarda o qədər çox dəhşətli görüntülər olmur, lakin sallanmalar olur. Dəri çox yumşaq olur. Yumşaqlıqdan artıq qat-qat sallanır. Ancaq lənfödem xəstələrində dərimiz getdikcə sərtləşir, fibrozlaşır. Yəni bastırdığımız zaman qode demiş olduğumuz ödəm tipi çıxır ki, nə olur? Əlimizlə bastırdığımızda əlimizin izi qalır. Nə qədər dərinə bastırarsaq əlimizi, o qədər dərinə doğru dəridə çökmə olur. Və bəlli bir müddət keçəndən sonra 3 dəqiqə, 5 dəqiqə keçəli pasient var, 10 dəqiqə sonra dəri ancaq öz-özünə gəlir, o əvvəlki durumuna gəlib çatır. Doktor, bu cür xəstələrə su qəbulunda məhdudiyyət olmalıdırmı? Su qəbulunda hər hansı bir məhdudiyyət yoxdur. Pasientlər qorxurlar, bu səfər suyu kəsmiş bəli, olurlar. Su kəsilə, biz həmişə deyirik ki, lənfödəm proteinlə zəngin bir xəstəlikdir. Bu səfər protein qidalarını kəsməyə meyilli olurlar. Asla elə bir şey yoxdur. Suyumuzu normal davam eləyəcək içməyimizə. Günlük 1 litr yarım, 2 litr su miqdarını mütləq tükətməyimiz lazımdır. Protein yiyəcəkləri normal günlük qaydasında qida rasionuna uyğun olaraq tükətmək lazımdır. Yəni özümüzü hər hansı bir şeydən təcrid etməməliyik. Sadəcə nələr var? Zaten hər kəs üçün zararı olan qidalar var ki, paketlərdə olanlar, marketlərdə satılan ürünlər, bunlardan uzaq qalmağımız lazımdır. Qida almamağa diqqət edin. Qida almamağa, bəli, hazır qidalar almamağa diqqət etmək lazımdır. Baharatlı yeməklərdən qaçmaq lazımdır. Qazlı içəcəklərdən qaçmaq lazımdır. Bundan əlavə şirin, şəkərli qidalardan qaçmaq lazımdır. Və s. kimisindən durumlar yəni var ki, biz bunlara diqqət eləməliyik. Biz zaten pasientlərimizi aldığımız zaman onların müalicəsində mütləq şəkildə qida rasionlarında nələri tüketib tüketməmələrində ortaq qərar veririk. Ya biz bunu pasient əgər yəni bizi başa düşə biləcək, evdə uygulaya biləcək bir pasientdirsə də bizə yəni onlara başa salırıq. Lakin pasient hər şeyi yeməyə meyilli olan, bunları önəmsəməyən bir pasientdirsə, o zaman biz mütləq şəkildə dietoloqlarla bərabər bu işi yürütməyə başlayırıq. Doktor, hazırda ekranda sizin pasientinizə aid görüntünü biz nümayiş etdiririk. Bəli. Bu pasient haqqında məlumat verərdiniz. Neçə yaşı var, neçə ili bu xəstəlikdən əziyyət çəkir? Pasientimiz gənc bir xanımdır. Demək ki, pasientimizin 24 yaşı var və 4 ildir ki, bu xəstəlikdən əziyyət çəkirdi. Yaranma səbəbi hamiləlikdə yaranan lənfödəmdir. Hamiləlikdən də yaranır. Hamiləlikdə də bəlli lənfödəm yarana bilir. Çünki qarın bölgəmizin yüklənməsi ilə əlaqəli olaraq qorxmağa başlayıram artıq. Hər bir səbəbdən belə çıxıb yarana bilir. Oturaq durum keçirən pasientlərimizdə qarın bölgəsində ağırlıq var və inqunəl lənf nodüllərinə sıxışma olur. Təzyiq altında qalırlar. Və bu səfər həmin bölgələrdə limfatik durğunluq əmələ gəlmə riski çox yüksəkdir. Bu pasientimizin 24 yaşı var, 4 ildir ki, əziyyət çəkir, hamiləlikdən yaranan lənfödəmdir. Və mənim ən sonuncu aldığım pasientlərin içində daha 2 gün öncə müalicəsini bitirmişik. 12 nə qədər müalicə alıb? 12 günlük müalicə müddəti. Cəmi 12 günlük müalicə belə bir nəticə alıb, bəli, doktor. Bəli, 12 günə niyə nədirsə ki, doktor? Soruşmaq 12 günə biz həm manual drenaj çalışdıq pasientə, limfatik orqanların aktivliyini, yüzeysəl limfatik orqanları, damarları və dərində yerləşən limfaları aktiv elədik ki, bu hissələrdə yerləşən ödəmi, lənfatik ödəmin mayesini bədəndən xaric eləyək. Xaric olunma hər pasientdə fərqlidir. Necə xaric olunur ki, doktor bu? Biz ümumiyyətcə başlamadan öncə limfatik orqanların tənəffüs hərəkətləri var, daha dərində yerləşənləri aktiv etmək üçün. Əvvəlcə tənəffüs hərəkətlə başlayırıq və bitirdiyimiz zaman mütləq şəkildə tənəffüs hərəkəti. Onun xaricində manual lənf drenajı eləyirik və bandajlama metodlarının cilt baxımından istifadə etdik pasientdə 12 gün müddət ərzində. Pasient də bizim demiş olduğumuz müalicə protokoluna uyğun bir şəkildə davrandığına görə ayağında bu şəkil incəlmələr oldu. Bəzən olur ki, pasientlə doktor uyumluluğu olmur. Bu nədir? Bu bizim həm müalicəmizi gecikdirən faktorlərdən olur, həm də ki yəni tövsiyələrinizə əməl etmir. Çünki biz pasienti alıb manual lənf drenajı kompleks boşaltıcı fizioterapiya çalışdıqdan sonra pasientə bandaj qoyulur. Bandajı 24 saat pasient saxlamalıdır. Onu biz açmalıyıq. Çox pasientlər Vanna qəbul etmək istəsə, doktor? Duş qəbul etmək üçün həmən bölgəni xaric tutub, digər bölgələri ilə yəni duş ala bilər. Bəs islanmır ayaqlarında? Streç filmlə sarması lazımdır. Streç film su keçirmir və ona görə rahatlıqla banyosunu ala bilir. Həftədə bir dəfə zaten sərbəst gün veririk. O zaman bütün sarıqlar bədəndən çıxmış olur. Pasient istəmiş olduğu şəkildə rahat duşunu ala bilir. Bu şəkildə olur sarğı, doktor? Bəli, sarğılar bu şəkildə olur. Laplace qanununa görə biz sarıyırıq sarğıları. Çünki hər sarğının özünün təzyiqi var. Ayaq bilək üstü təzyiqi
təzyiqi ayrıdır və bandaj ölçüsü daha fərqlidir. Malleolar çevrəsi, ayağın orta popliteal bölgəsi, diz bölgəsi, çünki diz oynaq bölgəsi, büküş bölgəsi olduğuna görə oranın təzyiqi də fərqli olur, sarılması da aşağıya görə biraz daha fərqli olur. Çox sıxılmış olur, doktor? Çox sıxılmış olmur, yəni çox sıxmır pasiyenti. Pasiyent onu saxlaya bilir, yəni incitmir. Amma bəzən olur pasiyent, nazlı pasiyent olur və ya müalicə tabi olmayan xəstə olur. Hə. Və ya pasiyentlərimizdə nə olur? 3 gün müalicəyə gəlir, baxır ki, pasiyent sağalıb, əməlli başlı. Yəni, məsələn, deyəlim, 5 il, 6 il, 7 ildir bu xəstəlikdən əziyyət çəkir və nə qədər həkimlərə gedib, hələ heç bir müalicənin effekti olmayıb, bizə müraciət eləyibdir. Pasiyentlə çalışmışıq, 3 gün sonra pasiyent görür ki, 50-60%-ə qədər sağalma var. Pasiyent bu səfər artıq müalicəyə uymamağa çalışır. Bəli, ya istəmir, ya müalicəni. Artıq doktor, mən baxdım, ayağım yaxşı durumdadır. Yəni, pasiyent həkim deyil ki, əgər siz həkimsinizsə, o zaman bizə müraciət etməyinizə ehtiyac yoxdur. Oturun evdə, özünüzü müalicə edin. Doktor, mən baxdım, məncə mənim ehtiyacım yoxdur, deyirlər. Ancaq elə bir şey də, yəni, yoxdur. Gözlə görünən və görünməyən maye var. Biz hər şeyi gözlə görüb əlimizlə hiss etmirik. Yəni, bəlli bir müddət maye çəkilir. Maye çəkildikdən sonra onun sxemi var. Limfatik orqanların necə ki günə hər gün qarışan olan maye miqdarı varsa, gündəlik sxeminə görə biz çalışırıq. Doktor, bəlli minimum bir yaxşı nəticəni 12 günə əldə etdiniz. Bu nəticə nə qədər müddət qalır bu pasiyentdə? Pasiyentin qorumasına bağlıdır. Qorucu fazda artıq pasiyent özü kablok ayaqqabı geyməməsi lazımdır. Sıxan corablar, sıxan iç çamaşırı istifadə etməsə əgər, heç bu pasiyentin 2 il, 3 il tədaviyə ehtiyacı olmayacaq. Bir daha əgər hamiləlik keçirməzsə də, heç bir şəkildə pasiyentimizin 2-3 il ayağı bu şəkildə qalacaq. 2-3 il bu şəkildə qalacaq, lakin bunu deyirəm ki, kompresyon baskısı üçün mütləq şəkildə corab geyinmələri lazımdır. Amma yenə də 2 il hər gün corab geyinməlidir. Hər gün corab geyinməsi lazımdır, bəli, 2 il müddətinə davam eləyəcək. Yəni şərt deyil 2 il. 2 ildən elə pasiyentlərimiz var, 2 il corab geyindirmiş, 2 ildən sonra artıq o insanın coraba falan ehtiyacı olmuyordur. Elə də olur, doktor. Elə də olur. Məsələn, 1 il, 1 il yarım artıq corab geyinmir, sonra təkrardan bir daha müalicə alırıq, yenə corab yazırıq. Yəni, o cür pasiyentlərimiz də var bizim. Lənfödəm, baxın, indi piyasada var, bir neçə nəfər mən görürəm bu sosial şəbəkələrdə çıxıb hər kəs deyir, lənfödəmi müalicə edirik. Lənfödəmi doğru müalicə eləmirlər. Burdan pasiyentlərimizə səslənirəm. Saxta insanlara, mərdivən altı iş yapan insanlara heç bir zaman etibar etməyin. Yəni, o insanlar necə eləyirlər? Pasiyenti alırlar bir neçə tədaviyə, məsələn, lazer tədavisinə, fizioterapiyada bir neçə masaj tədavisinə. Pasiyent bilmir axı doğru müalicə üsulu nədir deyə. Bu səfər 10%, 20% bir azalma olur. Pasiyent düşünür ki, mən sağalmışam. Əziz pasiyentlərimiz, 10%, 20% çəkilən zaten sudur. Su tez bir zamanda çəkilir. Orada yerləşən uzun zincirli yağ asidlərimiz, proteinlərimiz isə onlar daha geç çəkilir. Elə bir şey mi var? O pasiyenti 5 günə, 1 həftəyə sağaldır. Biz minimum seansı 12, 14, 16 gün tuturuq. Və yaxud da deyəlim ki, onların seans müddətlərində, seans sxemləri də bizə görə çox fərqlidir. Bütün dünyada altın standart olaraq uygulanan tədavi mənim sizə anlatmış olduğum kompleks boşaltıcı fizioterapiya, bandajlama üsulları, cilt baxımları bunlardır. İndi çox çıxıb Bəli. Pasiyentlərə yalan yerə gəlin, mən sizi müalicə edim, sağaldım deyə pasiyent gedir elə yerlərdə. Həm pasiyentin artıq həkimə qarşı bir inamı itir, həm də artıq səbri qalmır ki, mən bu qədər həkimlərə getmişəm. Çökürlər. Bəli, çox olur, çox rastlamışıq Bəli. Və bu son bir neçə müddət ərzində, 3 ay, 1 ilə yaxın müddət ərzində məndən baxıb, ilhamlanıb bu cür xəstələri alıb, xəstələrin həyatı ilə oynayırlar həm də. Onları ağırlaşdırırlar. Əslində nə qədər məsuliyyətli bir işdir. Gəldiyiniz Sizə görə təşəkkür edirəm, doktor. Çox sağ olun. Əziz tamaşaçılar, bizim qonağımız Bioloji Tababət İnteqrativ Müalicə Mərkəzinin həkim fizioterapevti Günel Nəsibova idi və bir elanı diqqətinizə çatdırmaq istəyirik. İsviçrənin Alpiştein Klinikasının direktoru, dünyaca məşhur həkim Ralf Otmayr tez-tez Bioloji Təbabət İnteqrativ Tibb Mərkəzinə dəvət olunur. Həkim 9-10 sentyabr tarixlərində saat 9-dan 18-ə qədər klinikada xəstə qəbulu həyata keçirəcəkdir. Onu da qeyd edək ki, həkim revmatoid artrit, kron xəstəliyi, Şegren sindromu, Parkinson xəstəliyi, miopatiya kimi bir sıra xəstəliklərin müalicəsi ilə məşğuldur. Həmçinin 11, 12, 13 sentyabr tarixlərində günün ikinci yarısında İnteqrativ Təbabətdə Elmi Araşdırmalar Mərkəzinin tədris proqramı üzrə sinir və ürək, qan, damar sistemi xəstəliklərinin müalicəsində İnteqrativ tibb metodlarının effektivliyi mövzusunda seminar,
keçirəcək. 300-dən çox həkim və mütəxəssislərin iştirakı nəzərdə tutulan Badamdar Otelinin Qəbələ zalında keçiriləcək. Qeyd etdiyim tarixlərdə isə saat 9-dan 13-ə qədər xaricdən dəvət olunmuş həkim bioloji təbabət inteqrativ müalicə mərkəzində pasient qəbulu həyata keçirəcəkdir. Öncədən qeydiyyat mütləqdir. Qeydiyyat üçün bioloji təbabət inteqrativ müalicə mərkəzinə müraciət edə bilərsiniz. Telefonla əlaqə saxlamaq istəsəniz, 430-89-89 nömrəsinə zəng edə bilərsiniz. Eyni nömrəni 012-050-055-də də yığa bilərsiniz.